mətbəxtdə mənim üçün ilk növbədə təmizlik. Təmizlik mətbəx üçün daha vacibdir. Təmizlik mətbəxtdə işin əvvəlindən başlayır. Mətbəxtdə təmizlik, aşbazın və çalışdığı yer mətbəx üçün daha ideal olmalıdır. Təmizlik ümumiyyətlə mətbəxin gigiyenik qaydalarına riayət etməkdir. Niyə bəs əsər kemiklas? Çünki mən bu dərmanların tərkibini və işləmə qabiliyyətini təmizliyindən tam məmnun olduğuma görə, yəni mənim istədiyimi əldə etdiyim üçün əlbəttə əsər kemiklas.